Bu gün Milli Məclisin növbədən kənar sessiyası keçirilib. Milli Məclisin sədri Sahibə Qəfərov bildirib ki, növbədən kənar sessiya dövründə parlamentin 5 iclası baş tutub. 38 qanun və 6 qərar qəbul edilib. Bugünkü plenar iclasda isə 15 məsələyə baxılıb. Müzakirə edilən qanun layihələrinin bir hissəsi əsasən uyğunlaşdırma məsələləri ilə bağlı olub. Eləcə də Bakı Apellyasiya Məhkəməsinin hakimi Elmira Nağıyeva'nın səlahiyyətlərinə vaxtından əvvəl xitam verilməsi ilə bağlı məsələ müsbət qaydada həllini tapıb. Həmçinin Azərbaycanla Rusiya arasında pensiya təminatı sahəsində əməkdaşlıq haqqında müqavilə təsdiqlənib. İcvasa iyunun 30-da Bakıda keçirilən qoşulmama hərəkəti parlament şəbəkəsinin Bakı konfransı Azərbaycanın daha bir siyasi uğuru kimi qiymətləndirilib. Nomayəndəliklərin rəhbərləri konfransda çıxışlarında qoşulmama hərəkətinin parlament şəbəkəsinin fəaliyyətini dəstəklədiklərini vurğulayaraq ümid etdiklərini bildirdilər ki, parlament şəbəkəsi mütərəqqi bir parlament mexanizmi kimi dialoq mədəniyyətini inkişaf ettirəcək, bütün dünyada sülh və sabitliyə töhfə verəcək, 3 üz və ölkələrin bir-birinə daha da yaxınlaşmasında, əlaqələrin genişlənməsində müsbət rol oynayacaqdır eyni zamanda onlar Azərbaycanın sədrliyi dövründə qoşulmama hərəkətinin dünyada növüzunun artdığını, ölkəmizin, dövlətimizin müdrik siyasət yürütdüyünü, öz siyasi kursunu uğurla həyata keçirdiyini, ərazi bütövlüyünə bərpa etdikdən sonra regionda sülhün və təhlükəsizliyin təmin edilməsi üçün səylər göstərdiyini qeyd etdirlər.